Salam əziz dostlar, hər vaxtınız xeyirli olsun. Bu günləri Pərviz bəylə riyaziyyatı necə asan öyrənə bilərəm adlı vlogumuzu çəkirik. Pərviz bəyin mənə bəzi sualları var. Buyurun Pərviz bəy. Hacı bəy, dediyimiz kimi riyaziyyat çətin bir fəndir. Bəs bunu necə asan öyrənə bilər? Tələbələr necə asan öyrənə bilər? Neçə saat vaxt ayırmalıdırlar? Pərviz, tam sən mənə etiraf eləmək lazımdır ki, riyaziyyatı sən asan öyrənə bilməzsən. Bunu mən sənə deyim ki, sən fikirləşsən ki, yox, mən bir şey əzbərləyəcəm, bunu rahatlıqla öyrənəcəm. Bu belə bir şey deyil. Riyaziyyatı öyrənmək istəyirsənsə, əmək qoymalısan, çoxlu çalışmaq lazımdır. Hətta o qədər çalışmalısan ki, gecə yatanda gözünün qabağına riyaziyyat gəlməlidir. Həqiqi riyaziyyatı öyrənmək istəyirsənsə, sən bu qədər çalışmalısan. Gün ərzində nə qədər vaxt ayırsan riyaziyyata? Saat yarım, 2 saat. Bu çox azdır. Riyaziyyatı öyrənmək istəyən adam üçün çox azdır. Hə, imtahan üçün gedib, tutaq ki, sən əgər ibtidai sinifə hazırlaşırsansa, gedib 1 saat, 2 saat, ibtidai sinif müəlliminə hazırlaşırsansa, 1 saat, 2 saatdan bunu öyrənə bilərsən. Amma sən riyaziyyat ixtisasına hazırlaşırsansa, 1-2 saat yox, gün ərzində ən az 5-6 saat vaxtını sərf etməlisən. Ancaq bununla riyaziyyatı öyrənə bilərsən sən. Başqa? Həmçində bu müəllimdə abituriyentlər üçün keçərli olar. Əlbəttə ki, abituriyentlər əgər birinci qrupa hazırlaşırsa, demək olar ki, həyatında riyaziyyatı müəyyən bir sahə ayırmalıdır. Mütləq olmalıdır bu. Riyaziyyatın çətin bölmələri deyilən hissələr var ki, bunlar bəzi şagirdlərimizə çətin gəlir, bəzilərinə çətin gəlir. Bunun səbəbi sizdə nə var? Bilirsiniz məsələ nədir? Əslində riyaziyyatda təbii ki, ağırlığı, bölmənin ağırlığı var. Amma durub bu günləri mən sənə birbaşa integraldan, törəmədən danışsam, təbii ki, çətindir. Sən birinci növbədə naturaldan başlayanda o qədər keyfiyyətli formada öyrənməlisən ki, artıq piramida kimi gəlib təpəyə çatanda, zirvəyə çatanda büdürəməməlisən. Deməli, sənin nə olmalıdır? Sütunun möhkəm olmalıdır. Köhnə mövzuları yaxşı, güclü bilmək lazımdır. Belə. Təşəkkür edirəm, Osman. Bugünlük bu qədər dostlar. İnşallah növbəti vloglarımız davamı gələcəkdir.